Bu gıdalar uşağınızda alerji verə bilər. Mütləq obligat alergen dediyimiz bəzi gıdalar var ki, bu gıdaların evladınızda alerji vermə ehtimalı çox yüksəkdir. Amma təbii ki, unutmayaq, dəyərli valideynlər, hər bir insanın, hər bir uşağın alergik individual fərdi həssaslığı deyə bir şey var. Ola bilər, çox insanda alerji verə bilən gıda sizin evladınızda alerji verməsin. Yalnız yüksək patent alerji vermə ehtimalı olan gıdaları sadalayıram. Belə ki, bu gıdalar sitruslar, qırmızı meyvələr, paketlənmiş qidalar, qazlı sular, şirin şəkərli şirələr və həmçinin paketlənmiş istənilən növ qidalar, nitritli qidalar, kalbasa, sosiska kimi hissə verilmiş qidalar, konservləşdirilmiş qidalar, bəzi uşaqlarda yumurta, alergiya vermə ehtimalı yüksək olan qidalar sayılır. Amma təbii ki, fərdi həssaslığı da unutmamaq lazımdır. Həmçinin körpələrdə əlavə qidaya başlayacaq ama mərhələsində alergiya vermə ehtimalı yüksək olan qidaları daha sonraya saxlayırıq ki, bu qidaları yaxından izləyərək uşaq rasionuna daxil edək və 1 yaşa qədər uşaqların qida rasionunda sitruslar, bal, yumurta ağı kimi qidaların, inək südü, keçi südü kimi heyvani südlərin olmamasına diqqət etməliyik ki, bu qidalar 1 yaşa qədər uşaqlarda yüksək alergiya vermə ehtimalı yüksək olan qidalardır. Həmçinin 1 yaşa qədər uşaqların qida rasionunda duz, ədviyyat, şəkərlərin ümumiyyətlə olmamasına da diqqət eləməliyik ki, alergiya vermə ehtimalı yüksək qidalar mövsümündə çiyələk, moruq, böyürtkən kimi, vişnə, gilas kimi qidaları da unutmamalıyıq ki, 1 yaşa qədər uşaqların bu qidalarla erkən tanışdırılması ya həkim nəzarətində ya da xəstəxana şəraitində olmalıdır ki, bu qidalar 1 yaşa qədər uşaqlarda alergiya vermə ehtimalı yüksək olan qidalardır. Alergiya vermə ehtimalı yüksək olan qidalar qəbul etdikdən sonra uşaqda səpki, köpəşmiş səpkilər, göz qapaqlarında şişmə, dodaqda şişmə, qızarma, köpəşmə kimi əlamətlərin olması, uşağın burnunda qaşınma, gözdə qaşınmasının olması, uşaqda həmin qida qəbulundan sonra təkrarlanan qusmanın, bağırsaq pozğunluğunun, ishalın və qarında kəskin ağrı və sancıların olması bu qidaya qarşı allergiyanın olmasının göstəricisidir ki, bu əlamətlərlə paralel uşaqda boğulma, xışıltı da varsa, bu anafilaktik şok reaksiyasının göstəricisidir ki, valideynlər bu əlamətə diqqət etməlidir.